Bismillahirrahmanirrahim və bihi nəstəin innəhu xeyr nasirin və mu'in və sallallahu ala seyyidina və nəbiyyina Muhammed və alihi tahirin. Salamun aleykum və rəhmətullah. Bizim bugünkü dərsimiz əqidə ilmində sifati xəbəriyyə adı ilə ünvanlanmış Allahın bəzi sifətləri barəsində olacaqdır. Lakin keçən bəhsin davamı olaraq, keçən dərslərdə biz Allah-u Teala'nın sifat-i sübutiyyəsi barəsində danışdıq. Allahın alim olması, qadir olması, həy olması, murid, müdrik, qədim, əzəli və bu kimi sifətlər və işarə olunmuş Allahın sifat-i sübutiyyəsindən biri mütəkəllimdir, mütəkəllimdir, yəni danışandır və doğru danışandır və bu barədə bəhslər olundu. Və zimnində işarə olunur ki, Allahın sifətlərindən də biri, baxmayaq ki, sifat-i sübutiyyə kimi gəlməmişdir. Amma bu da Allahın sifətlərindəndir, Quran da buna şəhadət verir, bizim hədislərimizdə də gəlib ki, Allah-u Teala həkimdir. Mən qısa surətdə Allahın bu həkim sifəti haqqında qısa məlumat verim. Dərsimizin davamı inşallah sifat-i xəbəriyyə barəsində olacaq inşallah. Allah-u Teala həkimdir. Həkim iki mənada gəlmişdir. Həkim və hikmətli şey və hikmətli iş dedikdə nə nəzərdə tutulur? Allah-u Teala həkimdir. Allah-u Teala həkimdir. Həkimin bir mənası budur ki, əlbəttə bizim dildə ola bilsin həkim deyəndə doktor nəzərə gəlsin və yaxud da fars dilində həkim adətən hal-hazırda məxsusən də elmi hövzələrdə həkim deyəndə bir filosof nəzərdə tutur. Bu deyil, bunların heç bir məqsəd deyil. Allahın, necə deyərlər, sübuti sifətlərindən biri Allahın həkim olmasıdır. Allah həkimdir. Bu sözü biz istəyirik ki, əziz dinləyənlərə çatdıraq. Baxın, Allah-u Teala həkimdir. Həkim o varlığa deyilir ki, o hər hansı bir işi vücuda gətirəndə, işi görəndə, o işi o qədər möhkəm, o qədər dəqiq, o qədər nəzm intizamlan yaradır ki, o işdə zərrə qədər də nöqsan və eyib olmasın. Allah bu mənada həkimdir. Niyə? Bu dünyanı yaradıb, bu aləmi yaradıb. Necə deyərlər, 18 min aləmi, heyvanlar aləmi, cinlər aləmi, insanlar aləmi, təbiət aləmi. Ətrafımızda olan bütün əşyaların, bütün mucizatların hamısının yaradanı Allah-u Teala'dır. Və bu yaratdığı şeylərin heç birində zərrə qədər də nöqsan, eyib yoxdur. Və bunu əsasən Allah-u Teala həkimdir və işləri də həkimanədir. Yəni, Allah-u Teala'nın işləri həkimanədir. Məqsəd budur ki, Allahın yaratdığı məxluqatda gördüyü işlərdə zərrə qədər də nöqsan eyib ola bilməz. Əlbəttə, bəzən biz bəzi mövcudatlarla qarşılaşırıq, onların necə deyərlər, özünə məxsus eyibləri var, nöqsanları var. Bu, bizim baxışımızda mümkündür nöqsan hesab olunsun və məxsusən Allahın ədalət bəhsində, ədalətli olmağı bəhsində və şər bəhsində bu haqda məlumatlar veriləcək və bu haqda geniş danışılacaq. Amma ibtidayədə Allah-u Teala hər bir işi ki görür, hər bir şey ki yaradır, onda zərrə qədərdən nöqsan və eyib ola bilməz. Buna əsasən Allah-u Teala həkimdir, yəni gördüyü işlər, yaratdığı məxluqatlar nöqsansız və eyibsizdir. Bu həkimin bir mənası. Lakin həkimin ikinci mənası da var. Həkim o varlığa deyilir ki, o bir işi edəndə onun gördüyü işlər, necə deyərlər, ancaq və ancaq yaxşı işlər olsun. Necə deyərlər, bəyənilən işlər olsun,
bəyənilməyən iş ondan baş verə bilməz. Nəinki edə bilməz, ha? Bax, on, əgər bir insan, hər hansı bir insan, heç bu Allaha da aid deyil, Allaha da məxsus deyil, hər hansı bir insan, əgər bir iş görəndə, onun gördüyü işlər bütün insanlar tərəfindən, bütün ağıllı insanlar tərəfindən bəyənilərsə və bu bəyənilməyən iş görməzsə, bu belə bir insana bu mənada deyə bilər ki, filan kəs həkim bir insandır, hikmətli bir insandır. Nə üçün? Ancaq gözəl işlər görür, ancaq yaxşı işlər görür, ancaq layiqli və bəyənilən işlər görür. Amma əgər bir nəfər bəyənilən işlər görür, bəyənilməyən də işlər görürsə, belə bir insan həkim insan ola bilməz. Bu mənada Allah mütəala da həkimdir. Nəyə görə? Çünki Allah mütəala ancaq və ancaq gözəl işləri görür. Quranda çoxlu ayələr var. Allah mütəala bu məxluqatı yaratdı və əhsənə xəlqə və bütün məxluqatın hamısını gözəl yaratdı. Yəni, Allahın yaratdığı məxluqatların hamısı və Allahın gördüyü işlərin hamısı gözəldir. Necə ki, İnna Allaha cəmilun və yuhibbul cəmal. Allah gözəldir və gözəlliyi də sevir. Və bu gözəl bir varlıqdan, kamil olan bir varlıqdan nalayiq işlər baş verə bilməz. Pəs Allah mütəala, baxmayaq ki, sifat-ı sübutiyyəsindən biri olaraq həkim sifəti gəlməmişdir. Amma Allah mütəalın adlarından biri həkimdir. Həkim hər iki mənada. Bir mənası budur ki, Allah mütəalın yaratdığı məxluqatda eyib və nöqsan yoxdur. Bu mənada Allah tala həkimdir. Çünki yaratdığı məxluqatda heç nöqsan, necə deyərlər, eyib yoxdur. Və həmçin Allah mütəala həkimdir, yəni etdiyi işlər də gözəldir. Necə deyərlər, layiqlidir, bəyəniləndir. Allah mütəalın etdiyi işlərin hamısı bəyəniləndir. Allah mütəala heç vaxt bəyənilməyən iş görməz. Allah mütəala bu mənada da həkimdir. Bura qədər sifat-ı sübutiyyə barəsində baxmayaq ki, Lillahil əsmaul husna fəd'uhu biha. Allahın gözəl adları vardır. Allahı o gözəl adlarla çağırın. Lakin sifat-ı sübutiyyə, necə deyərlər, dedikdə yalnız Allahın alim, qadir, həy, murid, mudrik, mütəkəllim, səmi, bəsir, sadiq və bu kimi sifətlər haqqında danışılır. Baxmayaq ki, Allahın digər, necə deyərlər, isimləri də var, adları da var, gözəl adları var. Allah xaliqdir, Allah raziqdir, Allah rəufdur, Allah rəhimdir, Allah həkimdir. Bunlar hamısının Allah mütəalın gözəl sifətləridir. Lakin bunlara ehtiyac yoxdur ki, əqidə elmində, necə deyərlər, geniş surətdə bəhs olunsun. Bura qədər sifat-ı sübutiyyə bəhsi tamam oldu. Amma sifat-ı xəbəri. Sifat-ı xəbəri biz keçən dərslərdə bəhs edəndə dedik ki, Allah mütəalın sifətləri bir təqsim bəndidə bölünür iki qismə. Sifat-ı sübuti, sifat-ı səlbi. Sifat-ı sübutinin özü iki qismə bölündü. Sifat-ı sübuti zati, sifat-ı sübuti feili. Bir dəstədə, yəni başqa bir bölümdə Allahın sifətləri bölünür iki qismə. Allahın zati sifətləri, ki, bəhs olundu, alimdir, qadirdir, həyidir və bunun kimi sifətlər. Və bunun müqabilində olan sifətlər sifat-ı xəbəri deyirlər buna. Sifat-ı xəbərdən məqsədi nədir? Mən qısa surətdə nəzərinizə çatdırım. Sifat-ı xəbəri o sifətlərə deyilir ki, Quran ayələrinin zahirində və necə deyərlər hədislərimizdə o sifətlər Allaha nisbət verilmişdir. Nümunə olaraq Allah mütəala Quranda deyir yədullah, nəuzubillah Allahın əli. Vəchullah Allahın vəchi, vəch ərəb dilində üz deməkdir, sima. Və yaxud da eynullah Allahın necə deyərlər gözü. Bu sifətlər ki, Allah mütəala Quranda və yaxud da bəzi hədislərdə Allaha nisbət verilib, bunların mənası nədir? Bunlarda məqsəd nədir? O, həqiqətən də nəuzubillah Allah talanın gözü var, insanın gözü olduğu kimi. Ya bunlarda məqsəd nədir? Bəs diqqət yetirək, bir təqsim bəndidə, bir bölümdə Allahın sifətləri iki dəstəyə bölünür. Allahın zatı sifətləri, ki, keçən dərslərdə ondan danışdıq. Bir sıra sifətlər də vardır ki, zatı sifət deyil, lakin Quran, necə deyərlər, bu sifətləri Allaha nisbət verib. Və yaxud da hədislərdə bəzi sifətlər nisbət verir Allah mütəala. Buna deyirlər sifat-ı xəbəri, yəni xəbərdə gəlmişdir. Quran ayəsində gəlib və hədislərdə gəlib. Lakin bu Quranda gələn bu sifətlər,
Və həmçə hədislərdə gələn bu sifətlər iki dəstəyə bölünür. Bəzən Allah təala Quranda da buyurur ki, Allah mütəal həkimdir, Allah təala rəufdur. Bunlar sifat xəbəridir. Yəni, Quranda gəldiyi üçün, hədislərdə gəldiyi üçün. Yəni, bunların Allaha nisbət vermənin heç müşkülü yoxdur. Lakin bir sıra sifətlər vardır, Quranda gəlib, hədislərdə də gəlib. Lakin onları həqiqi mənada Allaha nisbət versək, Allahın cism olmağı zihnə gəlir. Necə, adətən əl deyəndə nə nəzərdə tutur? Yədullah, Allahın əli. Allahın əli. Yəni, bu mənadadır. Yəni, biz əl deyəndə zihnimizə hansı məna gəlir? Yəni, bizim zihnə gələn məna, yəddən məqsəd ki, əldir. Bu, həqiqi mənada bunu Allaha nisbət vermək olar və yaxud da olmaz. Bu sifat-ı xəbəriyyədə hətta İslam alimləri arasında ixtilaf var. Bəziləri, o şəxsləri ki, yəni o məzhəb sahibləri ki, Allahı cisim bilirlər və Allahı öz məxluqatlarına oxşadırlar, onların əqidəsinə əsasən deyirlər, bəli, Allah Quranda necə deyib, yədullah, Allahın əli, bəli, Allahın əli var, öz də Allahın əli ilə insanların əli kimidir. Bu nəzəriyyəyə qəbul edənlər var. Şəhristani özünün Əli Miləl və Nihəl kitabında belə buyurur, buyurur ki, müşəbbihə, yəni Allaha, insanlara, məxluqata təşbih eləyənlər və həmçinin Allahı cisim bilənlər. Bunların nəzəri budur ki, bunlar əcazu əla rəbbihim əl-mulaməsə vəl-musafəhə. Bunlar o həddə Allahı təşbih eləyib insanlara ki, buyururlar ki, hətta insanlar eləyə bilərlər öz rəbləri ilə, necə deyərlər, görüşsünlər, musafəhə görüşməyə deyilər. Mulaməsə, yəni ləms eləmək, Allahı ləms eləsinlər. Və ənəl müsliminəl müxlisin və bunların əqidəsi budur. Bunlar deyirlər ki, xalis müsəlmanlar yuaniqunəhu subhanəhu fid dünya vəl axirə. Xalis müsəlmanlar həm bu dünyada, həm də axirətdə Allah mütəallan görüşəcəklər, qucaqlaşacaqlar, boyun boyunu olacaqlar. Baxın, bunlar Allah mütəallı nə qədər? Necə deyərlər, cisim səviyyəsinə gətirib çıxardırlar, məxluq səviyyətinə gətirib çıxardırlar ki, deyirlər ki, bəli, insan, mümin insan Allahla görüşəcək, qol boyun olacaq, necə deyərlər, salamlaşacaq. Bunları nə qədər? Bir insan, onlar ona görə Allah təala Quranda yədullah deyib, Allahın əli, Allahın gözü, Allahın necə deyərlər, vəçhi üzü, bunu həqiqi mənada götürürlər. Yəni, insanda necə üz deyəndə nə başa düşülürsə, göz deyəndə nə başa düşürsən, həmin mənanı Allaha nisbət verirlər. Heç necə deyirlər, buna görə də narahat deyirlər. Buyururlar ki, xalis müsəlmanlar axirətdə də, elə bu dünyada da hətta, əgər necə deyirlər, irfani məqamda elə bir həddə gəlib çatarlar ki, müxlis olalar, bunlar eləyə bilərlər öz rəblərin, neyləsinlər, görsünlər, görüşsünlər, hətta ondan qol boyun olsunlar. Bu, bunların əqidəsi. Lakin təbii ki, bu nəzəriyyə müsəlmanlar arasında, əksər müsəlmanlar arasından qəbul olunan bir, necə deyərlər, nəzəriyyə deyil. Elə bu baxımdan bəziləri deyirlər ki, hətta bunu da işarə edəcəm, əşairələrin şeyxi olan, şeyxi əşəri və bu şeyxi əşəriyə tabi olanlar, bunlar deyirlər ki, Allah mütəal Quranda dediyi üçün biz də qəbul edirik. Lakin o keyfiyyəti ki, insanlarda var, məxluqatda var, həmin keyfiyyəti biz Allaha nisbət vermirik. Əşəri özünün Əl-İbana kitabında belə buyurur. Buyurur ki, İnnə lillahi subhanəhu vəchən, Allahın üzü vardır, amma bila keyfin. Yəni, o keyfiyyəti ki, məxsus keyfiyyət ki, insanlarda vardır, o keyfiyyət deyil, amma üzü vardır. Yəni, insanların üzü olduğu kimi, Allahın da üzü vardır. Lakin o üzünün xüsusi bir keyfiyyəti yoxdur. Kəmə qalı, necə ki, Allah mütəal Quranda buyurur, Və yəbqa vəcu rəbbiqə zul cəlali vəlikram. Və davamında buyurur ki, və ənnə ləhu yədin, Allahın iki dənə əli var. Lakin bila keyfiyyət, lakin o xüsusi keyfiyyət onda yoxdur. Yəni, bunlar da isbat edirlər, bunlar da yəni əşəri və əşəriyə tabi olan insanlar, alimlər, onların da sözünə görə Allah Quranda buyurub ki, yədullah, Allahın əli var, bəli, Allahın əli var, Allahın üzü var, Allahın gözü var. Və bu kimi, necə deyərlər, sifətlər, sifatı xəbəri. Bu nəzəriyyə Əbu Hənifədən də nəql olunub, Şafiidən də nəql olunub, İbn-i Kəsirdən də nəql olunub, lakin bu nəzəriyyədə qəbul olunmaz bir nəzəriyyədir. Bura qədər bizim vaxtımız tamam olduğundan hamımızı Allaha tapışıram. İnşallah bu bəhsin davamını gələn
dərsimizdə davam etdirəcəyik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.